Sabahınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Çox əla bir həyət evi çəkib sizə təqdim edəcəm bugün. 2 sotdan artıq torpaqda inşa olunub. 3 otaqlı və kupçalı. Çox gözəl həyət bazası var bu evin həqiqətən də. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Çox əla bir yerdə yerləşir həqiqətən də. Yəni, Xırdalanı tanıyanlar yerləşdiyi yerini qeyd edəcəm. Çox əla bir yerdə yerləşir həqiqətən də. 2 nömrəli məktəbin 100-150 metrliyi məsafəsində yerləşir. Mərkəzi xəstəxananın yaxınlığında. Çox münasib də qiymətə satılır. Zəhmət olmasa bu videonun sonuna qədər diqqətlə izləyin. Videonun daxilində bütün məlumatları qeyd edəcəm. Yenə qeyd edirəm, 2 sot yarımdan artıq torpaqda inşa olunubdur. Köhnə tikilidir. Çox əla bir evdir, cüt kubiklə tikilib, sənədi də kupçadır. Asfalt küçəsi var. Məktəblər tam yaxınlığında, mərkəzi xəstəxanaya yaxındır. Evin həyəti ilə tam ətraflı tanış edəcəm sizi. Çox gözəl, qocaman meyvə ağacları var bu həyətdə. Görürsünüz, çox əla bir həyət bazası var. Əsl həyət evidir bu. Doğrudan da super bir həyəti var. Bu həyətdə deyərəm ki, əlavə bir tikinti də aparmaq olar. Əlavə bir ev də tikmək olar bu həyətdə. İri bir həyəti var həqiqətən də. Sadəcə olaraq biraz əl gəzdirib parətkə salmaq lazımdır bu həyət bacanı. Dörd bir tərəfi zaborun içərisindədir. Evində dörd bir başına keçməyə xod var. Xırdalan şəhərində mümkünüzü satmaq istəyirsinizsə bizimlə əlaqə saxlayın. Gələn yerindəcə baxağın, satışında sizə yardımcı olarım. Təkrar yenə qeyd edirəm, bu ev kupçalı evdir. Buradan da həyətlərini də göstərəcəm sizə. Tam mərkəzində yerləşir Xırdalanı. Var. Yaşayışlı evdir. Orta təmirli evdir. Alan adam istəyər biraz yenidən əl gəzdirər evə. Buradan evin dörd bir başına keçməyə xod var. Buranı da göstərəcəm sizə. Yerdən kürsülü, 3 otaqlı. Evin içərisində doğru daxil olağın. Qiyməti 57 min manatdır. İlkin qiymət kimi nəzərdə tutulubdur. Real müştəriyə biraz endirim də etmək mümkündür. Hal-hazırda evin dəhlizini sizə çəkib göstərirəm, görürsünüz. Səliqəlidir. Kombisi var, telefon xətti var, internet xətti var, qazı, su, işıq, kanalizasiya xətti, bütün kommunalların da hər biri qaydasındadır. Bu da yerləşir evin mətbəxi. Bu da yerləşir sanitar qovşaq. Bu da yerləşir yataq otaqlarından biri. Pəncərlərinin hər biri öz həyətinə baxır. Ev cüt kubiklə tikilmiş evdir. Görürsünüz, bura tam səliqəlidir, tam təmirlidir bura. Kanalımıza abunə olub videomuzu bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, belə gözəl həyət evlərimiz, mənzillərimiz satışa çıxanda birinci siz xəbərdar olasınız. Deməli, burada yerləşir digər bir otaq. Öz həyətinə baxır. Yenə təkrar bir də qeyd edəcəm, hörmətli kanal izləyicilərimiz. Qeyd etdiyim kimi, bu evin yerləşdiyi yer Xırdalan şəhərinin çox əla bir yerində yerləşir. Super bir yerdə yerləşir həqiqətən də. Genişdə həyət bacası var. Deyərəm ki, 3 sota qədər torpaqda tikilibdir.
burada biraz bir təmiri, zayıflığı, aboy falan değişmeye lazımdır burada. Burada da böyle bir yatak otağı var. Deyirəm ki, bugünkü gün bu ev yerleştiği yere göre torpaq kıymetinden başa kıymet hesabıdır belki. Ben öyle düşünürüm. Çünkü burada bu evin yerleştiği yerde torpağın kıymeti 25-30 bin manatdır bir sotu. Bugüne bu kadar. Sağ olun, salamat kalın.